الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Allah'ın rəhmətinə inanmırsan, niyə inanmırsan? Qəlbində nə xəstəlik var? Bu bədgümanlığı ki qəlbində gizlədirsən, ha, bilirsən nə zaman üzə çıxacaq bu? Can verən zaman, can verən zaman. Şeytan gəlir, deyirlər, ən çətin zaman can verən zamandır. Dünya bitdi, vəssalam. Bütün həvəslər, hamısı söndü. Dostluq, hər şey yaddan çıxıb, gedirsən əbədiyyətə. Dünya ilə vidalaşırsan. Dünya ilə vidalaşırsan, görürsən ki, heç kəsin əlindən bir şey gəlmir. Şeytan gəlir, deyir ki, mənə sığın, mənə sığın. Mən həll eləyəcəm. Görürsən, heç kəsin əlindən bir şey gəlmir. Hədislərdə var, şeytan sizin imanınız barədə gücünü o vaxta saxlayıb. Bütün gücünü saxlayıb, can verən vaxt uzun, ehtiyatlı olun. Orada nə man olacaq bizə? Allah barədə bədgüman olanlar orada şeytana sığınacaq. Amma Allahın rəhmətinə ümidvar olanlar deyəcəksən, gedin, mənim Rəbbim var. Düzdür, mən günahkaram. Amma mehriban Allaha tərəf gedirəm. Bu söz bəsdir. Kim bu sözlə dünyadan köçsə bağışlanıb. Mən bu vədəni hədislərə, ayələrə istinadən aşırı sizə verə bilərəm.